Günlərim biz Yeni Zelandiyadan gəlmiş paytaxt mütəxəssis Mr. Ryan bir yerdə kənd təsərrüfatı heyvanlarının ginekoloji xəstəlikləri, kənd təsərrüfatı heyvanları arasında baş verən ginekoloji xəstəliklər haqqında müasir müəllimimiz olaraq da sizlərlə danışacaq. İlkin mövzumuz sizlə mama və ginekologiya, diş heyvanlarının, cinsiyyət orqanlarının anatomiyası və fiziologiyası haqqında olacaq. Mən ilk növbədə sizə dişi kənd təsərrüfatı heyvanlarının cinsiyyət üzvü anatomiyası haqqında məlumat verir. Diş heyvanlarda, biz ilburnuzu heyvanlardan danışacağız burada. Cinsiyyət üzvü iki hissədən ibarətdir. Xarici cinsiyyət üzvləri və daxili cinsiyyət üzvləridir. Xarici cinsiyyət üzvləri haqqında maketlərimiz var, orada da göstərəcəm sizə. Daxili cinsiyyət üzvləri haqqında bizim materialımız var. Mr. Brian'ın bir yerində həmin o material üzərində biz sizə daxili cinsiyyət orqanlarını izah edəcəyik. Xarici cinsiyyət üzvü orqanları, cinsiyyət dodaqları, cinsiyyət yarıqları, klitor, vaginanın dəhlizi, balalıq yolu, balalıq ümü vagina, yəni balalıq boynu, balalığın gövdəsi və balalığın buynuzları. Buynuzlardan yumurtalıq yolları və yumurtalıqları. Bunun funksiyalarını sizə izah edək. Deməli, diş heyvanlarda cinsiyyət üzvlərinin fiziologiyasından ibarətdir ki, yetişmiş yumurta hüceyrə hasil eləmək, spermanı qəbul etmək və mayalanmanı aparmaq, balanı fizioloji tam yetişdirmək və fizioloji yetişmiş balanı doğum prosesinin sonunda orqanizmdən kənar etməkdir. Əsas funksiyası dişi cinsiyyət orqanlarının funksiyasından ibarət oldu ki, mayalanmada iştirak etmək, yumurta hüceyrəsi hasil eləmək, mayalanmada iştirak etmək və orqanizmdə balanı yetişdikdən sonra vaginadan kənar etmək. Daxili cinsiyyət üzvlərində hər birinin özünün xüsusi quruluşu və funksiyaları vardır. Vagina dəhlizi balalıq boynu ilə cinsiyyət dodaqları arasında yerləşir. Balalığın boynu dövrə gəlmə dövrü ərəfəsində açıq olur. Digər dövrlərdə qapalı şəkildə olur. Balalıq buynuzları iki ədəddir. Sağ və sol balalıq buynuzları. Balalıq buynuzlarının hər birinin sonunda yumurtalıq yolları yerləşir. Yumurtalıqlardan sonra isə yumurtalıqlar yerləşir. Və ilibuynuzlu heyvanlarda və xadabuynuzlu heyvanlarda, inəklərdə, qoyunlarda, camışlarda balalıq buynuzlarının sayı və yumurtalıqların sayı 2-dir. Yumurtalıqların funksiyası yetişmiş yumurta hüceyrə hasil eləməkdir. Və yetişmiş yumurta hüceyrə yetişdikdən sonra folikulalar yetişdikdən sonra partlayır və onun içərisində yetişmiş yumurta hüceyrə hasil olur. Yetişmiş yumurta hüceyrə yumurtalıq yollarına daxil olur və dövrə gəlmə ərəfəsində yerdirilmiş olan sperma balalıq buynuzlarından keçib gələr yumurtalıq yollarında yetişmiş yumurta hüceyrə görüşür. Və bu yetişmiş yumurta hüceyrə görüşdüyü zaman mayalanma burada baş tutur. Yumurtalıq yollarında mayalanma baş tutur. İndi biz sizə daxili cinsiyyət orqanlarını, üzvlərini, onları daxili cinsiyyət üzvlərini materialımız var. Xırdaboynuzlu heyvanın və iribuynuzlu heyvanın daxili cinsiyyət üzvləri var burada. Onların üzərində sizlərə göstərəcək. Burada iribuynuzlu heyvanın və xırdaboynuzlu heyvanın daxili cinsiyyət orqanları var. İndi hər birimiz burada göstərəcək bunları. Mr. Brian, bu orqanların fiziologiyasından bağlı sizə məlumat verəcəkdir. Yarım aparacaqdır burada. Yetişmiş folikulalar haqqında, yumurta hüceyrə haqqında, yetişmiş yumurta hüceyrə haqqında danışacaq. Balalıq buynuzların yerləşməsi haqqında, onların uzunluğu haqqında sizə ətraflı məlumat verəcəkdir. Buyurun. Bu boynda daxili cinsiyyət orqanlarıdır. How do we, I mean, they cannot see down the end there. Just one. Off and show. Okay. Well, we start with
Where is? Bu əlinə tutduğu yerə baxır, ağaq dünüzlərdir. Bu, ümumi qaralığın yolunu göstərir burada. Okay. Qaralığın yolu. Vagina, we need to cut and show cervix in here. Qaralığın gövdəsi. Cervix. Kəsib göstərəcəyik içərisini, cervixin. Cervix, qaralığın boynunu göstərəcək sizə kəsib. Small body of uterus. Oidus. Balalıq, uterus balalıq. Uterus body. Balalığın özü, balalığın gövdəsi. And one, two, uterine horn. İki ədəd balalıq ucuzları. And then, at end of uterine horn. Balalıq ucuzlarının sonunda yumurtalıq yolları. Oviduct. Oviductus. Oviductus. Özünün su qeydləri qara bilərsiniz. Or fallopian tube. Okay, Bir amaçlı o yumurtalıq yolları, yumurta hüceyrəli, geçmiş yumurta hüceyrəli, spermatozoid görüşdüyü yer. Ovary. Yumurtalıq. Top of oviduct. Yumurtalığın üstü. Infundibulum. Infundibulum. Around ovary. Okay. Ovum. Released from ovary, egg released, drop into infundibulum. Yumurtalıq, yumurtalıq yolları yumurtalıqla, demək, bağ hücrələri arasında yerləşir. Hasil olmuş olan yumurta, geçmiş yumurta hücrəsi, buradan sarıq yumurtalıq yolları daxil olur. Mating from ram, semen, sperm. Sperma yerdəcən balalıq boynunun keçməlidir. In vagina, sperm through cervix, sperm move through cervix. Aha, balalıq boynundan sperma keçərək yəni tökülür balalığın gövdəsinə. Uterus contract. Sperma boynundan hərəkət edərək balalıq ucuzlarında hərəkət eləməyə başlayır. Move sperm up uterine body into oviduct. Yumurtalıq yollarına, yumurtalıq yollarına qədər gəlir. Ovum from ovary into oviduct. Yetişmiş yumurta hüceyrələri yumurtalıqdan çıxaraq yumurtalıq yollarına gəlir. Fertilization of ovum. Take place in oviduct. Yetişmiş yumurta hüceyrələri spermatozoidin görüşməsi, mayalanması yumurtalıq yollarında baş verir. And fertilized egg move down oviduct into horn of uterus. Mayalanma belə deyək, başa mayalanma başladıqdan sonra mayalanmış yumurta hüceyrə buradan hərəkət edərək balalıq hücrəsinə gəlir. Okay. Now when they come closer they can look at the ovaries. Would like cut to show the cervix. Maybe better to show the cervix. We may be better to show the cervix on the cow. This is baxın burada daha this is cow. Same. Uterine horns. Body. Balalıq hücrələri. Məsələn, sonradakı üstündə daha aydın görsən, inəkdə daha aydın. Can we cut the cervix open? Balalıq boynunu göstərəcək sizə. Cervix, uteri deyəmək. Not easy. Not easy. Biraz möhkəmdir. Balalıq boynu. Not cut. Korret. Lan. Yeah.
balıq bu məsələ göstərməyə çalışır. Sonra da çaşın var. Sağ ol. Now we have cervix. Okay, and we can see folds of cervix down into vagina and up into uterus. Balalıq boynundan balalıq dəhlizinə qədər olan yerləri görmək mümkündür. So, daxili nəqşəsinə baxaq bir dəqiqə. We go back to that PowerPoint. It's not easy to put it all together so much, but there is muscular cervix. And vagina to the outside, uterine body inside the cowl up to two corns. Vaginanın daxili və xarici hissəsi bilavasitə bu balalıq boynunun əzələlərinin yığılması hesabına qapanmış vəziyyətdə olur. Dediyim kimi balalıq boynunun heyvan yan sövrəyə gəldiyi ərəfədə asılı olur. When the bull or ram mate, they deposit sperm in vagina. When we use AI, artificial insemination in cow, we deposit sperm through the cervix. Süni mayalandırma aparılırken de sperm ayrılma vasitə balalıq boynundan bu cervix var. Buradan keçirə içəri balalığın gövdəsinə içəri atmaq lazımdır ki mayalanma tuta bilsin. Ancaq təbii yolla olanda vaginaya ötürülür. Təbii yolla vaginaya ötürülür. Yes. Yeah. We translated that there. Sperm, we put natural cervix, vagina. Close to the cervix in vagina. Ah. Artificial insemination through cervix into uterus. Right. And how about the pigs? Oh, the pigs. The pigs. Yeah. As Ramin said yesterday, pigs. Pigs. When pigs mate, their penis locks in cervix of sow. And sperm deposited in the cervix. Ama donuzlarda ise bu bilavasitə cervixin daxilinə, cervixin o tərəfə, cervixin içərisinə tökülür donuzlarda. And stallion deposits sperm very close to cervix, much closer than does bull or ram. Ayrılar deməli spermanın həm spermanın miqdarı artıq miqdarda olur və onlarda sperma bilavasitə cervixdən içəri tökülür. To the inside of cervix in stallion. No, it's stallion still in vagina, but very close to cervix. Cervix. Much closer than in bull. Cervixin lap yaxınına tökülür, önünə tökülür donuzlara görə. Ovary has many follicles. Yeni yetişmiş, tam yetişməmiş follikul var. But every time when cow comes on heat, one follicle develop large, others stay small. And when follicle rupture and release egg, follicle yetişib partladıqdan sonra yetişmiş yumurtadan xaric olur. New tissue grows in the follicle area. Onun yerində follikul sahəsində yeni yumurta gəlir. Yeni follikula yetişməyə başlayır. And it grows as corpus luteum tissue. If we cut this over, we may be able to see the corpus luteum in there. There's a little one there.
But I think they should, before we cut, I think we should show them all the follicles on there. I think they should come and look close. Do you think? Do you think, Rana? Yeah? I need to. And this one here has. Where are we? This one here, too. If we cut that, I think we'll find a yellow body. We'll find the colour. So I'd like the students to look at that closely, actually. İstəyirsiniz yumurtalıqlara biraz yaxından baxa bilərsiniz. Biraz yaxından baxa bilərsiniz. Gəlin. Balaq buynuzları sol və sağ iki balaq buynuzdan ibarətdir. Balaq buynuzları gördüyünüz kimi. İri buynuz zeybanda. Balaq buynuzları gördüyünüz kimi. Baxın, buradakı da yumurtalıq yollarını görə bilərsiniz. Yaxından baxsaq, görürsünüz. Oy, da. Balaq buynuzları yumurtalıq yollarıdır. Yumurtalıqlar. Əvvəl, əvvəl. Sanki gəlir uzanır bu yumurtalıqlara qədər. Bunlar da yumurtalıqdır. Sağ və sol iki ədəd yumurtalıqdır. Burada yetişmiş bir neçə dənə folikula görsənir. Bunun biri daha böyükdür, yetişmiş folikuladır. Və bu folikula tam yetişdikdən sonra, yəni onun içərisində olan yumurta üzərə hazır olduqdan sonra bu folikula partlayır. Folikulanın içərisində olan yetişmiş yumurta üzərə azad olur. Və yumurtalıq da yollarına tərəf meyillənir, hərəkət eləməyə başlayır. Bu yola gəlib çıxacaq və onun yerində qraf qovsuranına gəlir. Və bundan əlavə yeni folikulaların əmələ gəlməsi üçün boş yer qalır. Aydınlar. Bu, balalıq buynuzunun kəsilmiş sahəsidir. Burada məsəl üçün görə bilərsiniz, daxil hissəsidir, daxilini görürsünüz balalıq buynuzunun. Bu da xırda buynuzlu heyvanlardır. Bu qaramaqdır. Bu isə qoyundadır. Bu da qoyundadır. Fərq çox böyükdür. Görürsünüz, iri buynuzlu heyvanlarda ölçülər çox fərqlidir. Amma bunlarda da iki balalıq buynuzu var, iki yumurtalıq var. Sağ və sol balalıq buynuzu və sağ sol yumurtalıqlar var. Burada da həmin, deməli, görə bilərik. Bəli, geçmiş yumurta cüzdələr var burada da. Bir neçə dənə xalikalar var, daha doğrusu üstə. Could we tell them the difference between the uteruses in mare, a big uterine body, very short horns. In sow, smaller uterine body, very long horns. In sow. Female pig. Okay. So in mare, female horse, big uterine body, short horn. Female horse, okay. Yeah, female horse. Okay. Atlarda balalığın boynu və balalık yolu. Ümumiyyətlə, kısa da balalık yolları çok uzun olur, böyük olur. And In sow, female pig, smaller uterine body, but long, very long, long horns. Brian, how the weight of the ovarium, do you know? Length of vagina and cow. I would think probably 10 centimeters. Vagina, cervix. 8-10 centimeters. Yeah. 8-12 cm olur, iri buynuzlu heyvanlarda. Yumurtalıqlar dediyimiz kimi sol və sağ iki yumurtalıqdan ibarət, sol yumurtalıq, sağ yumurtalıqdan nisbətən bir kiçik olur. Çəkiləri 15-20 qram iri buynuzlu heyvanlarda təşkil edəyiniz. When we have fully developed corpus luteum, corpus luteum of pregnancy, maybe half uterine ovary size, is corpus luteum. So
So very big. Can we try and cut one? Balıkla yetişir, çərçin geçmiş yumurtacılara parizi oldu. Ondan sonra 20 aylama başlıyorsa yumurtalar bunlarında sarı sinemine gelmeye, kopsu tüke yumurta gelmeye başlayıp. Kopsu tüke yok, boğazlığı dövrə ərəfəsində, bu boğazlığa belə deyil, boğazlığı izləyir. Doğum prosesi yaşanaşana qədər bu prosesi izləyir ki, orada yenidən folikulamına gəlməsin və yetişmiş yumurtacılar hasıl olmasın. Çünki bu hal müşahidə olunarsa heyvanda təzədən yenidən dövrə gəlmə alınmaqlar müşahidə olunmaqlar, mani olmuş heyvanda. Aydındır? No, that one's not yellow, that one is... One is regressing that corpus luteum, so he's not yellow. I'm trying to find a yellow to show them the colour, why it's called corpus luteum. No, these are shrinking corpus luteums. They're not big ones because normally you would find that it's bright yellow colour. Maylanma tutmuş olsaydı, sarı sinem önüne gelmiş olsaydı, biz bunu yarsaydı oldu, sarı sinem görebilirdik ve yumurtaklar biraz her şeyde büyümüş olalım. Okay. Developing follicle. Şartlanmış poli. Geçmiş follicle'da artık bu patlama hazır değil belki. Onda kesin sarı İçerisinde bir gölge görebileceğin bir şey yok. Has been pregnant. How can we recognize that she has been pregnant before? Right. Looking at it just like that, we could only go on size. Okay, and I do not believe this animal will have been pregnant before. I think this is young animal. Deyir, bu yəni çox az yaşlı belə deyə heyvandır. Bura baxan kimi bilinir ki, yəni so we can recognize from the this part. Yes. Yeah, but you cannot because once animal has given birth, uterus will shrink right down small again. So you cannot look and say this animal has given birth previous. Yəni deyir elə xüsusi bir görünüş yoxdur ki, baxasan ki, buna deyəsən ki, bu heyvan, yəni... But once animal has been through pregnancy, the uterus and the uterine horns will be bigger than they were before she had pregnancy. So there will be a size increase, but you do not have the non-pregnant one to compare with, if that makes sense what I say. So very difficult to tell just by looking whether this cow has had. Doğmuş olan heyvanlarda ümumiyyətlə balalı boynuzlarda balalının ümumi həcmi böyük olur və elastikini itirmiş olur, elastiki az olur. Bu doğmamış heyvanındır. Doğmamış heyvandır. Amma elə də xüsusi göstərici yoxdur ki, sırf baxanda yarmadan sonra deyəsən ki, bu heyvan bala verir. 2-3 qarın balda olur. Nəyini bilmiyorlar? Dişi heyvan, neçə qarın da olur. Yox, onu deyəmirlər. Hə, dişi heyvanların neçə qarın da olmasını, ümumiyyətlə sizə gəlir heyvan almaq fikrindəsinizsə, ilk növbədə heyvan sahibindən soruşursunuz ki, onun heyvan yaşı, nə vaxt maylandırılır, iki dəfə bala verib olabilər ki, heyvan 6-7 yaş olabilər, amma iki dəfə bala verib olabilər. Bir hormonların təsirində, yumurtaqların funksiyasına nəzarət burada göstərilir ki, burada uşaqlar. Və vasitə, folikul stimuləyici hormon və rutinləşdirici hormon təsiri göstərilir burada. Və yumurtaqların hormonları. Dominant folikul yumurtalıqda inkişaf etmişdir burada.
Və yetişmiş faliklar falikla partlayır və burada yumurtama baş verir. Yumurta falikladan yetişmiş yumurta cərək çıxır və xaric olur. Yumurtanın yollarından bir tərəf hərəkət eləməyə başlayır. Və həlan biz sizdən gördüyü uşaqlar kəsilmiş şəkildə biz orada baxdıq balalıq balalığın vəziyyətinə. Bu da balalıq boynudur bu. Balalıq boynu görürüz, buradakı qırışları və bəyək halını da görsəndir. Spermanı yerdəyərkən balalıq boynlarından içəri atılır və spermatozoidlə balalıq boynuzları vasitəsilə hərəkət edərək gəlib yumurtalıq yollarına çıxırlar. Yumurtalıq yollarından geçmiş olan yumurta cəyirə yumurtalıq yollarından doğru hərəkət edir və mayalanma birbaşa burada baş verir və burada sarı cisim özündən progesteron hormonu hasilənməyə başlayır. Progesteron hormonunun hesabına qanda miqdarın artması hesabına heyvanda böbrəklərinə qızılma əlamətləri müşahidə olur. Bu isə özünü onda göstərir ki, həmin o boğazlıq böbrəklərinə ərəfəsində olan heyvan narahat olur, daha çox hərəkət eləməyə başlayır digər heyvanlara baxdıqda. Hal-hazırda məsəl üçün böyük fermin təsərrüfatlarında tövrə gəlməni təyin etmək üçün padometrlərdən istifadə olunur ki, onlar heyvanın nəzarətinə addımlarını sayır, addım sayar deyirlər onlar və çən aparatı var ki, onların boyun nahiyyəsindən asılıb qızılmaq dövrü, tövrə gəlmə dövrü çatan müddətdə heyvanlar daha çox hərəkət edir ayaq sayılarına görə onu təyin etmək mümkündür və qızılmaq dövrü ərbəsində əgər çənə sayma aparatından istifadə olunursa, həmin heyvanlar daha çox çənəni atış yumma hərəkətləri edir. Buna görə qızılmaqı təyin edirlər. Bu mərkəzləşmiş bir sistem olur. Həmin gündəlik çənə aparatının və çənə sayma aparatı hesabına və addım sayıların hesabına mərkəzə siqnallar ötürülür və siqnallar hesabına həmin heyvanlarda qızılmaqın əlamətləri, ilkin əlamətləri özünü bürüzə verir və əgər heyvan bir dəfə doğmuşdursa, laktasiya dövründədirsə, heyvanda hövrə gəlmə zamanı süd məhsuldarlığı aşağı düşür. Hövrə gələn heyvanda çərə veririk biz. Bu atrafı balalıqdan olan mayenin xaricə doğru axması halları müşahidə olunur və bu vasitə heyvanda qızılma əlamətlərini göstərir. Və bu heyvan çox narahat olur, digər heyvanlar narahat edir, belinə sıçrayır. Bu kimi hərəkətlər heyvanlarda qızılmanın əlamətlərini göstərir. Ki, buna da təsir edən hormonlardır. Bu hormonların qanda miqdarının artması bilavasitə heyvanda qızılmanın əmələ gəlməsindən gətirib çıxarır. Və burada progesteron hipofizdən qanotoprenlərin buraxılmasını məhdudlaşdırır. Progesteron hormonunun hesabına hipofizdən gələn hormonal foliklosunici və luteinləşdirici hormon məhdudlaşdırılır. Boğazlıq dövründə uterus korpus luteinini çıxarmaq üçün prostaglandin rezervi açılır. Balın boynu açılmış vəziyyətdə olur ki, bu vaxtı süni mayalanma və ya da tərk olunan mayalanma halları müşahidə olunur. Yəni, bəyat edilmiş ki, hormonun təsirindən balın boynu açıq vəziyyətdə olur. Yumurtalığını ifraz edəcək prostaglandin. Və boğazlıq dövrü, yəni mayalanma tutduqdan sonra, mayalanma baş verdikdən sonra bu hormonun əmələ gəlməsi, prostaglandin əmələ gəlməsi azalır və balalıq boynu bağlanır. Kortus luteum bir digər funksiyasından ibarətdir ki, boğazlığın davamlı olması üçün, yəni boğazlığın sona qədər davam edə bilməsi üçün progesteron hormonunu ifraz eləməyə başlayır. Burada yetişmiş boğaz olmayan inəyin oestrus dövründə kortus luteumun 18 günə qədər ölçüləri göstərilir burada. Və əgər mayalanma baş tutmursa, onlar geriyə sormağa başlayır. Nəyə görə 18 gün göstərilir burada? Çünki cinsiyyət sikli yenidən heyvanda həvəsə gəlmə, övrə gəlmə əlamətləri 18-21 gün müddətində davam edir. Əgər 18-21 gün müddətində bu proses davam elədiyinizdə qızılmaq ərəfəsinə gəlir, çatdırsa heyvan cinsiyyət olması baş verirsə, mayalanmasa, heyvanın yenidən 18 gündən sonra, 18-21 gündən sonra heyvanda övrə gəlmə əlamətləri müşahidə olunur. Və burada günlər üzrə başlanmış gündə, birinci gündə yetişmiş folikuların hazırlanması mərhələsi və birinci günündə burada artıq
keçmiş yumurta cücənin falkon partlaması zamanı xaric olunması halları müşahidə göstərilir. 4 gün davam edir. Bəli. Burada da follikul mərhələləri göstərilibdir. Estrogenin yüksək dozda olması, progesteronun aşağı səviyyədə olması mərhələləri göstərilibdir. Belə olanda ziyandır ya da xeyir bilənsə bir şey var? Yüksək progesteron səbəbilə luteal mərhələdə deməli burada dağlar göstərilibdir. Yumurtlama mərhələsinin, yəni follikul əmələ gəlməsi dayanır. Follikul əmələ gəlməsi dayanır. Razı qaldınız. The main reason an animal will not get pregnant. If an animal that has never been pregnant before cannot get pregnant, it is usually associated with some structural change in the reproductive tract rather than disease. That makes sense? Qısılığın əmələ gəlməsinin səbəbləri bir çoxdur. Bunlar, məsələn, yemləmə ilə əlaqədar ola bilər, qocalıqla, yaşla əlaqədar ola bilər ki, bu kimi hallar xəstəlikdən və bir sıra xəstəliklərdən bağlı olaraq funksional pozuntular yarana bilər. Məsələn, yumurtalığın iltihabı ola bilər, yumurtalıqların iltihabı ola bilər. Bu kimi hallarda və yaxud da ki, infeksiyon hansısa bir xəstəlik ola bilər ki, bunlardan sonra heyvanda qısır qalma, heyvanda qısır qalmaqları müşahidə olunur. Bu bir müddətli olur, yoxsa ümumiyyətlə? Əgər alimentar səbəbdən baş verirsə, yemlərin tərkibində biz deyirdikdə nəsil vermə qabiliyyəti olan, artıran vitaminlər, yev vitaminin azlığı, adi vitaminlər ümumiyyətlə. Azlığı zamanı balanslaşdırmamış yem, bir tərəfli yemləmə, heyvan arıq olması, xəstə olması, bu kimi halların qarşısını ala bilsək, qısırlığı aradan qaldıra bilərik. Vibriosis, bir kimi xəstəliklərdə mənə üçün heyvanda qısır qalma əlamətləri və varasal əlamətləri müşahidə olunur. Vibriosis will normally stop pregnancy starting. Okay. Vibrioz boğazını dayandırır, tamamdır. Bu vibrioz xəstəliyi olan infeksiyon xəstəliyi keçər sonraqda dayatılır. Və trixonoz, vibrioz, brusiloz bu kimi xəstəliklərdə həm heyvanda balatma halları müşahidə olunur və başlanğıc mərhələsində vibriozda heyvan boğaz qala bilmir. But if animal is pregnant, has already got pregnant, then disease like brucellosis, leptospirosis, brucellosis, leptospirosis, infeksiyon xəstəliklər. Boğazlı olduğu halda belə abort. Those would be two main diseases that would cause abortion, cause loss of pregnancy. Yəni bu boğazlıq dövründə leptospirosis əsas abortun səbəbləri kimi çıxış edir. Bir də ki, ümumiyyətlə boğazlılığın əmələ gəlməsinin qarşısına alan məsələdir. Belə deyim də, misal üçün, bir heyvan iki dəfə evrə alır və abort olduqdan sonra, bala saldıqdan sonra yenə onu tutmaq, misal üçün, şansı var ya, yox. Yəni, brucelloz xəstəliyi var. Başqa bir xəstəlik. Ümumiyyətlə, brucelloz xəstəliyinə tutulmuş olan heyvan, Brian da sual verir, yəni brucelloz xəstəliyinə tutuldu. Boğazlıq dövrü ərəsində abort baş verdi və biz bunun səbəbini aydınlaşdırdıq ki, balatma brucellozdandır. Və həmin heyvan əlbəttə ki, sonrakı nəsillərdə bala verə bilər. Amma həmin o heyvan brucellozun daşıyıcısı sayılır. Bala. Yəni, verə bilərmi? Verə bilər. Yeni doğulmuş heyvan. Brucellozdan abort baş verirsə, təkrar ikinci, üçüncü illərdə heyvanın boğaz qalması mümkündürmü? So, if the cow births one cow, yes, say, on the brucellosis disease, abortion. Infected, after abortion, is there a case that again this cow can birth? Yes, there is. Yes, cows can abort from brucellosis, and abort one time only. İkincidə bala sağlıq heyvan, brucellozdan sonra sonrakı nəslərdə bala
salmıyorlar bilir evren. And many then will develop immunity enough to have more pregnancies. Evren özü organizmasında immunitet yaratan hastalığa karşı. Ama abortion ötürücüdür ve taşıyıcı rol oynuyor. So it's the newborn calves or is the transmitted agent of the brucellosis disease or not? Yes, it can be. Yes, it can be. Hem de şey var, özü brucellosis süreçlerini brucellosis'un taşıyıcı hesabı olunur. Ve eğer təbii olan cütləşme olarsa, erkek buğa ve hatta ki qoşularda olsun bu, bəli, erkekler yoluxur və bu yoluxma ilə ya təbii yolla mayalanma varsa digər heyvanı, diş heyvanları da yoluxdura bilər. Bu şəkildə. This can be transmitted with a natural meeting. Vibriosis. Brucellosis. Vibriosis. Leptospirosis, brucellosis. Leptospirosis. Xəstələrdə abortların əsas əmələ gəlmə səbəbidir və bu xəstəliklər olanda da əgər heyvan orqanizmasının immün rezistenti də aşağı olarsa boğazlıq baş tutmaya bilər. They all can transmit with natural mating, with artificial insemination, the transfer risk is gone. Okay, so in our country, in New Zealand, vibriosis is not a big disease now in cattle. Yani iri boynuzlu hayvanlarda, Yeni Zelanda'da brucellosis yani büyük problem değil yani Yeni Zelanda'da bu dakika. And because artificial insemination is used so extensively and bulls are tested before semen is used, the risk of transfer is very, very low. So only those animals that had been naturally mated had risk. And I have not seen or diagnosed vibriosis in over 20 years in New Zealand. Yani bu xəstəliklər Yeni Zelandiyada nəyə görə yoxdur? Əsas yəni artım süni mayalanma üzrə olur. Süni mayalanma olanda da bu xəstəliklərin yoluxma şansı 0-a düşür. Riski 0-a inir. Amma yəni təbii cütləşmədə Yeni Zelandiyada yəni dişi heyvanda bu xəstəlik varsa daşıyıcıdır. Yəni bunun vaginasında artıq brucellosis törədicisi var. Erkək heyvanın təbii olan mayalanma zamanı penis vasitəsilə ilə digər heyvanlara bu xəstəliyi yayar. Süni mayalanmadan qabaq erkək yəni sperma üzərində yoxlanışlar gedir. Bəli. Tam yəni spermanın müayinəsi aparılır. Yəni uyğun törədicinin xəstəliyə yoluxduğu olması üçün. Ümumiyyətlə həm keyfiyyət və kəmiyyət spermanın müayinəsi aparılır. Həm də ki, hansısa bir infeksion xəstəliklər var bunlara qarşı. Tək yalnız ola bilməz brucellosis xəstəliyi. Olsa klamidi ola bilər, vibrioz ola bilər, leptospiroz ola bilər. Bunlara qarşı da müayinə edilir və yoxlanılır. Görə infeksion xəstəliyi daşıyıcı sayılmır ki bu. Süni mayalandırma aparatı. Təbii cütləşmədə çox az hallarda istifadə olunur. Yəni Yeni Zelandiyada 20 illərdən, 20 il bundan qabaq o metodlar yəni məşhur idi. İndi sadəcə süni mayalanma. Süni mayalanmanın əsas məqsədləri ondan ibarətdir ki, davamlı cinslər yaratmaq, qohumlar arası çaxalışma deyirik. Bunların qarşısını almaq, həmçinin də hansı ki cinsi əlaqə ilə heyvanlar arasında yayılacaq olan infeksion xəstəliklərinin qarşısını almaq ilə. In New Zealand, brucellosis, New Zealand has never had brucella melitensis. Brucellosis-un qoyunlardan da Brucella melitensis ən təhlükəli brucellosis-un növüdür. Bu növ Yeni Zelandiyada heç vaxt olmayıbdır. Yəni and Brucella abortus was eradicated completely from New Zealand over 20 years ago. Axınca abortları Brucellosis-dan 20 il bundan əvvəl olubdu. Abortion in Brucellosis was just 20 years ago. Well, we got rid of Brucella abortus in New Zealand. We have not had Brucella abortus in New Zealand for over 20 years because we test animals, blood sample, blood tested animals and killed positive animals and disease was
gone. Yani biz heyvanlar üzerinde çok güçlü muayeneler yaparız. Ona göre de yani brucellosis hastalığı akliminde hiç yani müşahede olmuyor. Bize ve hazırladı. Çok tedbir planı var. İlde bir defa kan alma tedbirleri başlıyor ki sırf bilavasıya heyvanlarda kuşluğuz hastalığının olup olmasının araştırmasının bağlı. Yanvar ayından başlıyor. Mart, April ayına kadar bu proses devam ediyor. Doğum kampanyasının başlangıcı sonun məhəllərinə göre bir müddət uzanabilir. Orada da elədi. Orada da o vaxt. Axıcı abortlar 20 il bundan qabaq olub kuşluğuzla. Baş veren muhtar. Alazda yoktur ölkələrində. Buna karşı da o vaxtdan ciddi tədbir aparılıb. Onların kimi dedik, kliniki müayenəsi aparılıb. Qanun dök kimyəvi müayenəsi aparılıb. Mikrobioloji müayenələr aparılıb. There are other infectious diseases that can affect fertility of animals. Amma bir sıra ayrı xəstəlik, digər xəstəliklər var ki, yəni artma mane ola bilər. And the names may be different here, but bovine virus diarrhea. You know bovine virus diarrhea? Vara bovine virus diarrhea, BVD. BVD, you know BVD? BVD can sometimes cause abortion or infertility. So BVD can affect fertility. IBR, you know IBR? Infectious bovine rhinotracheitis. Adenovirus. Adenovirus, retrovirus. Ki bu xəstəliklər ki var, bunlar bizə çox əhəmiyyətli səbəb ola bilər. İshallar, həmçindəki tənəffüs şöbəsinin viruslu ishallar və tənəffüs şöbəsinin xəstəlikləri bizə çox əhəmiyyətli səbəb ola bilər. And in animals that have had previous pregnancy, maybe there has been damage to reproductive tract during birth, and that will stop new pregnancies beginning. And yesterday you talked of metritis, and metritis, while it's not a specific disease, it is infection of the uterus and vagina following calving or following birth, and that will stop pregnancy. Metritis. Remember we used that word metritis yesterday? Metritlərdən sonra boğazlığın baş tutması gecikərlidir deyir bizdə. Çünki o biraz uzun müddət davam edən müalicə tələb edir. Bunların əsas əmələ gəlməsi səbəb doğum prosesinin çətin keçməsi və doğum zamanı göstərilən mamalıq yardımının düzgün olunması. Daha çox isə doğumun çətin gecikərlindən gedir səbəb. Okay. So there's a number of different conditions that can either stop pregnancy or cause it to finish halfway through. Peki mallar olanda qısırlıq başa gələ bilər təsir faktorudur. Başqa sualınız? Buyurun. Məlum onlarda da tabaq xəstəliyi var. Has never had foot and mouth disease. Tarixdə çox yəni tabaq xəstəliyi olmayıb, yəni sabah görə. Olmuyor. Halal. Bəs onu necə edə bilər ki, olmuyor bir tarixdə evi xəstəliyi? Yəni biz o xəstəliyə niyə görə sizdə yoxdur? Səbəb nədir? Səbəb nədir? What is the main reason of that? Well, the main reason is because New Zealand is a very isolated country. It has ocean all around, so it has no land barrier with any other country. And when cattle and sheep and goats were first brought to New Zealand, they came by sea long, long way. So anything with disease died before it got to New Zealand.
So, bunun əsas səbəbi Yeni Zelandiyanın ada olmadı və bu adanın tamamilə qıraq bir olduğunu və ada tamamilə okeanla əhatə olunubdur. Yəni, bunlar Yeni Zelandiyada iri boynuzlu qoyun keçi gətirəndə uji əvvəlcədən xəstəliyin qarşısı alınır. Yol boyda, yəni heç bir xəstəliyə tutulma şansı yoxdur. Bir də digər ölkələrdən çox uzun məsafədə yerləşir. And now in New Zealand, the importation of any animals is the importation. Bringing animals to the country is very, very tight control. And at the border, at the airport, or at the port, when people arrive, there is very tight control of what they can bring in. So food products, anything that may have a risk of bringing disease, like foot and mouth disease, is very, very tightly controlled. Əsas belə bir yəni nəzarət də var ki, gömrük sistemi həm limanlarda, həm limanlarda, həm də yəni aeroportlarda xüsusilə də qida nəinki təkcə paytaxt nəzarət var, ölkə daxil olan ölkədən xarici olan hər şeyə bir nəzarət var. Ona görə yəni bütün not just foot and mouth disease, most of, in fact, virtually all the really bad animal diseases throughout the world have never got to New Zealand. Yəni, davaq xəstəliyindən də başqa bu kimi ağır xəstəliklər heç vaxt Yeni Zelandiyada olmuyordu. Bəs dəniz heyvanlarından necə bir sürüyoruz var yoxsa yox? I know it's your expertise about the fishing. Is there the case of infection of the foot and mouth disease on fish? Because sea animals. Is there a case that some sea animal has infected by the foot and mouth disease? No. Xeyr, no. Mən bu günlərim sizdən bir yerdə diş heyvanlarının cinsiyyət üzvlərinin anatomiyası və fiziologiyası haqqında qonağımız Mr. Brian ilə danışdıq və müzakirələrimizi apardıq. Başqa suallarınız yoxdursa, bugünkü müzakirəmiz yekunlaşmışdır. Sağ olun, bizə təşəkkürünüzü bildirdiniz. Thank you. Thank you very much.